canlı kitab layihəsi Narın Dəstəyi ilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorumun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə Mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Frans Kafka 3 iyul 1883-cü ildə Praqada, Bəhamiyada, Avstriya-Macaristanın da indiki Çexiya Respublikasında Dünyaya gəlib. Avstriya vətəndaşlığı, Çex Slovakia vətəndaşlığı olub. Milliyyəti eşkinazi yəhudisidir. Atası Heyrman Kafka, anası Yuliya Kafka. Təhsili Alman Karl Ferdinand Universiteti, Praqa. Fəaliyyəti roman yazıçısı, təmsil yazıçısı, hekayə yazıçısı, aforizmlər müəllifi, gündəlik yazıçısı, tərcüməçi, vəkil, senarist, şair vəkil Nasir yazıçı fəaliyyət illəri 1904-cü ildən başlayır. Əsərlərinin dili alman dilində olub istiqamət modernizm, absurdistizm. Yalnız Gerti hərdən üzünü bundan qormalı olur. Gerti Qafqanın bacısı, Ellenin qızı. Otlə barədə yazmağa ürək eləmirəm. Bilirəm ki, bununla məktubum bütün təsirini şübhə altına qoymuş oluram. Adi hallarda, yəni onu heç bir təhlükə, çətinlik gözləmədiyi yanda qıza nifrət eləyirdin. Bir dəfə mənim yanımda özün boynunu aldın ki, sənin fikrincə, odla bu çətinlikləri, ağrıcıları qəsdən yaradır və onlara görə əzab çəkdiyini görəndə rahatlıq tapır, sevinir. Deməli bir növ iblisdir. Bir-birinizə o dərəcədə yadlaşmışdınız ki, bizim aramızdakı yadlaşma onun yanında heç nə idi və ona görə də belə dəhşətli anlaşılmazlıq yaranmışdı. Səndən o qədər uzaqlaşıb ki, onu görmürsən, yalnız təsəvvür elədiyin yerdə xəyalında canlandırırsan. Düzünü desəm, Otla sənəd daha çox əzab verirdi. Bu məsələ o qədər qəlizdir ki, çoxunu özüm danlamıram. Ancaq burda hər halda ən yaxşı Kafka silahı ilə silahlanmış lövilik əlamətləri hiss olunur. Əslında bizim aramızdakına mübarizə demək olmazdı. Çünki mən tez basılırdım və qaçmaqdan, kədərlənməkdən, özümə nifrət eləməkdən başqa əlacım qalmırdı. Ancaq siz in ikiniz də həmişə döyüşə hazır idiz. Yorulmaq bilmirdiz. Var gücünüzlə döyüşürdüz. Nə qədər qorxunc olsa da möhtəşəm səhnə idi. İr günlərdə bir-birinizə çox yaxın idiz və elə indinin özündə də dörd uşağın arasında otla sizə ən yaxın olanıdır. Hər ikisi valideynin gücünü özündə cəmləşdirib. Bilmirəm sizi istəyili ata-bala olmaq səadətindən kim məhrum eləmişdi və az qala elə düşünürəm ki, mənim başıma gələn onun da başına gəlib. Sənin tərəfindən təbiətinə uyğun zülmkarlıq, onun tərəfindən isə lövülərə xas olan inadkarlıq, dəymədüşərlik, ədalət hissi, narahatlıq və bütün bunların hamısı da Kafka mənəmmənəmliyinin gücünə söykənirdi. Yaxın ona mənim də təsirim keçmişdi. Ancaq bunu bilə-bilə eləməmişdim. Sadəcə varlığım təsir etmişdi. Yeri gəlmişkən otla bu hazır münaqişələr burulğanına ən axırıncı düşmüşdü və görüb götürdüklərindən özü üçün nəticə çıxara bilərdi. Hətta mənim elə gəlir ki, o təbiətinə uyğun olaraq biraz tərəddüd elədi. Bilmədi ki, özünü sənin qoynuna atsın ya rəqiblərinin. Çox güman ki, sən onda biraz gecikdin, onu geri tələdin. Halbuki bu baş versəydi, çox gözəl ata-bala olardınız. Düzdür, mən bununla bir müttəfiqimi itirmiş olardım. Ancaq sizə baxıb xeyli yüngülləşərdim. Sən də heç olmasa bəxtin gətirib uşaqlarının birindən yar yardın. Mənə də münasibətin xeyli dəyişərdi. Ancaq indi bunların hamısı xam xayallardı. Artıq otlanın öz atası ilə heç bir bağlılığı yoxdur. Öz yolunu mənim kimi özü tapmalıdır. Ancaq mənimlə müqayisədə daha inamlı, özünə arxayın, sağlam, ürəkli olduğuna görə o sənin gözünə daha çox satqın, daha çox şeytan kimi görünür. Niyə belə olduğunu da yaxşı başa düşürəm. Sənin fikrincə o başqa cür də ola bilməz. Amma özünə sənin gözünlə baxmaq, sənin istırablarını duya bilmək gücündədir. Buna görə ümüdsüzliyə qapılmaz. İmıçizliyə qapılmaq mənim peşəmdir. Ancaq kədərlənə bilər. Sənsə bizi tez-tez bir yerdə görürsən. Görürsən ki, pıçıldaşırıq, gülüşürük, hərdən də sənin adını çəkirik. Elə bilirsən ki, sənə qarşı suyuqəz hazırlayırıq. Əcəb suyuqəzçilərdi. Düzdür, özümüzü dərk eləyəndən bəri söhbətlərimizin əsas mövzusu sən olmusan. Ancaq doğrudan da sənə qarşı heç nə hazırlamırdıq. Sadəcə bir yerdə oturub üzlə üzlə zarafatla, ciddiliklə, məhəbbətlə İnatkarlıqla, qəzəblə, nifrətlə, sədaqətlə, günahlarımızı duya-duya, bütün qəlbimizin, beynimizin gücü ilə səninlə bizim aramızda gedən bu dəhşətli prosesləri bütün xırdalıqları ilə, müxtəlif bucaqlardan, müxtəlif baxımlardan, həm uzaqdan, həm yaxından müzakirə edirdik. Bu prosesdə sən özünü həmişə hakim hesab eləyirsən. Ancaq əslində daha çox burada bütün qapıları mümkün səhflərə açıq qoyuram bizim kimi zəyif bir tərəfsən. Sənin verdiyin tərbiyənin nəticəsində Irma ən yaxşı misal ola bilər. Irma Qafqanın əmsə qızı. Bir tərəfdən bizə yad hesab olunurdu, mağazaya gələndə artıq böyük qız idi. Sənə daha çox sahibkar kimi baxırdı və deməli müqavimət göstərməyə qadir olan bir yaşda qismən sənin təsirin altına düşmüşdü. Digər tərəfdən də qan qohumonu idi. Sənə atasının qardaşı kimi hörmət bəsləyirdi və deməli onun üçün yalnız adi bir sahibkar değildin. Ölçələmsiz cüssəsi ilə nə qədər səliqəli, ağıllı, işgüzar, təvazökar, məsuliyyətli, etibarlı, sədaqətli olsa da, səni əmi kimi sevsə də, sənə sahibkar kimi heyran qalsa da, istər əvvəl, istərsə də sonra ona tapşırılan işlərdə özünü yaxşı göstərsə də, sənin gözündə yaxşı işçi olmadı. O da sənə öz uşaqların kimi münasibət bəsləyirdi. Əlbəttə, bunda bizim də rolumuz az deyildi. Və ona elə dəhşətli dərəcədə hakim kəsilmişdin ki, qızda son vaxtlar yalnız sənə münasibətdə və çox güman ki, heç bir əzab çəkmədən unutqanlıq, səliqəsizlik, söyünü yumur hissi, bəlkə bir az da inadkarlıq yaranmışdı. Ümumiyyətlə inadkarlığa özü də meylli idi və hələ demirəm ki, xəstəhal bədbəx bir qız idi. Evin bütün ağırlığı da onun üstünə düşmüşdü. Ona münasibətini artıq bizim üçün klassik ibarəyə çevrilmiş bir cümlə ilə ifadə edirdi. Rəhmətli mənəzirci bilmir az qoyub gedib. Bu cümlə nə qədər küfr səslənsə də, insanlarla rəftarında günahsızlığını sübut eləyirdi. Sənin başqa təsir dairələrindən onlara qarşı mübarizədən çox danışmaq olar. Ancaq qorxuram ki, burda çaşım. Buna görə də gərək bütün diqqətimi cəmləyim. Ağasən evdən, mağazadan uzaq düşəndə Çox mehriban, səxavətli, nəzakətli, diqqətli, canı yanan, deyərdim ki, həm də zahirən olursan. Məsələn, öz ölkəsindən kənarda olan hökmdarı oxşuyursan. Zülmkar ola bilmir və ona görə də mərhəmət göstərib hər yetənlə oturup durur. Daha bir misal. Frans embadda çəkilmiş kollektiv şəkillərdə səyahətə çıxmış padşah kimi qara qabaq, çəlimsiz adamların arasında çox cüzzəli, mehriban görünürsən. Ər uşaqlar bunu ovaq başa düşsəydilər, ancaq bu mümkün olan iş değildi. Ondan öz xeyirlərindən istifadə eləyə bilərdilər. Məsələn, mən uzun uzadı sənin oddar, sərt, adamı sıxan təsir dairəində yaşaya bilməzdim və axırda belə də oldu. Bununla da sən dediyin kimi yalnız ailəyə bağlılığımı itirmədim. Əksinə bu bağlılıq çoxaltdı. Ancaq əks istiqamətə, mənfiliyyə, səndən daxilən qopmağa, özdə həmişəlik yönəldi. Ancaq sənin təsirin ailəmizdən kənardakı adamlara münasibətimdə özünü daha pis şəkildə göstərdi. Əbəs gerə elə düşünürsən ki, başqaları üçün hər işi məhəbbətlə, sədaqətlə görürəm. Ancaq sənə, ailəyə gələndə satqın çıxıram, heç nə vicm olmur. 100-cü dəfə təkrarlayırəm. Mən yəqin ki, bunlar sız da qaraqabaq, qorxaq bir adam olardım. Ancaq indi gəlib çıxdığım yerə gətirən yol çox uzaq, dumanlı olardı. Bu məktubda endiyəcəm bir neçə məsələ barədə bilə-beləs susmalı oldum. Elə indinin özündə də, gələcəkdə də bəziləri haqqında susmalı olacağam. Çünki onları hər ikimizin qarşısında etiraf eləmək mənə çətindir. Bunu da ona görə deyirəm ki, nə vaxtsa hardasa ümumi mənzərə aydın olmayanda elə bilməyəsən ki, bunun günahı dəlil sübut çatışmazlığındadır. Yox, sübut çoxdur, ancaq onlar məsələni həddindən artıq çılpaqlaşdırar, dözülməz dərəcəyə çatdırar. Burda orta yol tapmaq o qədər də asan deyil. Yeri gəlmişkən bu məqamda keçmişi xatırlamaq kifayətdir. Sənin qarşında özümə inamı tamamilə itirmişdim. Əvəzindəsə sonu görünməyən günahkarlıq hissləri qazanmışdım. Bu sonsuzluğu xatırlayaraq bir dəfə kiminsə haqqında belə yazmışdım: Qorxur ki, utancalığı özündən çox yaşıya. Qafqanın Proses romanından ifadə. Başqa adamlarla rastlaşanda birdən belə dəyişə bilmədim. Onlarla qarşılaşanda özümü günahkar hiss eləməyə başladım. Çünki bayaq dediyim kimi, mənim gözümün önündə mağazada onlara elədiyin haqsızlıqların əvəzini qaytarmalı idim. Bundan əlavə də mənim oturub durduğum adamlara gah gizlində, gah da açıq-aşkar lağ eliyirdin və bunların da əvəzini qaytarmalı idim. Mənə istər evdə, istərsə də mağazada başqalarına qarşı inamsızlıq təlqin eliyirdin. Mənə elə bir adam göstər ki, uşaq vaxtı onun haqqında nəsə bir xoş söz deyəm və sən də onu ən azı bir dəfə öz tənqidinlə yığıb sürünməmiş olasan. Halbuki qəribədolsa, heç birinin sənə pisliyi keçməmişdi. Keçsələr kifayət qədər güclü olduğundan hamsına dözərdin. Kim bilir, bəlkə bu adicə bir hökmranlıq həvəsinin nişanı idi. Ancaq beynimə yeritmək istədiyim bu inamsızlıq mənim uşaq ağlıma batmırdı. Çünki hər yanda əl çatmaz dərəcədə gözəl insanlar görürdüm və gördüyücə də içimdə özümə qarşı inamsızlıq yaranırdı. Başqalarından da həmişə qorxmağa başlayırdım. Bu məsələdə səhv eləməyin, bəlkə də onunla bağlı idi ki, mənim kiminlə oturub durmoğumdan, kiminlə bölüşdüyümdən qəti xəbərim yox idi. Və ona görə də kədərlə, qısqancılıqla Məərmanın sevgiyinə nə vaxtsa inkar etmişəm. Fikirləşirdim ki, yəqin evdə tapa bilmədiklərimi başqa yerdə tapıram. Axı elə ola bilməzdi ki, bayırda da evdəki kimi yaşayım. Yeri gəlmişkən uşaq olanda özümün fikirləşdikləрыма inamsızlığım müəyyən mənada özümə təsəlli olurdu. Öz özümə deyirdim: "Sən də hər şeyi şişirdirsən. Bütün gənclər kimi hər xırdada şeyə böyük bir müstəsnalıq kimi baxırsan." ancaq sonralar dünya görüşüm artdıqca bu təsəllini demək olar ki itirdim səndən məni iudaizmdə xilas eləyə bilmədi əslında xilas eləyə bilərdi hələ biraz o yanada keçərdi məsələn hər ikimiz özümüzü iudaizmdə tapa bilərdik hər ikimiz bir çox məsələdə ümumi dil tapardı ancaq səndən öyrəndiyim iudaizmə iudaizm demək olardımı üç il ərzində ona münasibətimi düz 3 dəfə dəyişəsi oldum Uşaqlanda səninlə razlaşaraq özümü qınıırdım ki, sinagoga az-az gedirəm, oruç tutmuram və s. və ilə xır. Elə bilirdim, bununla özümə yox, sənə qarşı haqsızlıq eləyirəm və o dəqiqədə sanki hardasa dayanıb bunu gözləyən günahkarlıq hissləri məni bürüyürdü. Sorular cavan olanda başa düşə bilmirdim ki, özündə iudaizmindən heç nə olmuyor olmuyor, məndən lap sən dediyin kimi pietizm baxımından olsa da ondan əsər əlamət olmadığını necə irad tuta bilərdin? Pietizm 17-ci əsrdə Almaniyada protestantlar arasında meydana gəlməişdiyini çirəyan. Axı doğrudan da görürdüm ki, səndəki iudaizm heç nədir? Zarafatdır, bəzən heç zarafatdı deyil. İldə 4 dəfə sinagoga gedirdin. Orda buna ciddi yanaşanlardan, çox laqeydlik göstərənlərlə yaxınlıq eləyirdin. Formallıq xatırına bütün dualara səbrlə qulaq asırdın və hər dən də kitabda həmin an oxunan yeri göstərərək məni əməlli başda təəccübləndirirdin. Sinoaqqda olanda bu əsas məsələ idi. İstədiyim yerə gedə, istədiyim yerdə dayana bilərdim. Beləliklə saatlarla orada oturub əsniyər, mürgü doyurdum. Mən elə gəlir ki, soralar yalnız rəqs dərslərində belə darıxdım və çalışırdım ki, orada gördüyüm xırda-para maraqlı şeylərlə başımı qatım. Məsələn, mücrünün açılması səhnəsi. Bu mənə həmişə tir atışını xatırladırdı. Orda da hədəfə vuran da şkafın qapağı açılırdı, ancaq ordan maraqlı şeylər çıxırdı. Burdakı mücrüdən isə başı olmayan köhnə gəlinciyiklər. Yeri gəlmişkən orada da xeyli qorxmalı oldum. Təkcə ona görə yox ki, adam çox idi. Həm də ona görə ki, bir dəfə ağzucu demişdin ki, məni də Tövratı oxumağa çağıra bilərlər. Buna görə də illər uzun onu məni əsməcə tuturdu. Yoxsa mənə orada darıxmağa heç nə məna olmurdu. Təkcə konfirmasiya üçün duaları gülünc şəkildə ezbərləmək, sonra da gülünc şəkildə ondan imtahan vermək lazım gəlirdi. Konfirmasiya, latınca confirmatio, təsdiqləmə. Yahudilikdə və ya Xristianlıqda cavan oğlan və qızların sinagoq və ya kilisə üzvlüyünə qəbul olunma, yetkinlik həddinə çatıp dini anlama mərasimi. Bir də səninlə bağlı olan bəzi xırda şeylər. Məsələn, hərdən səni də Tövratı oxumağa çağırdılar və mənim ictimai hadisə hesab elədiyim bu işin öhdəsindən yaxşı gəlirdin. Ya da ölənlərin ruhunu yad etmə mərasiminə qatılmaq üçün özün orada qalır. Mən isə evə göndərirdin və yəqin ki, ya evə göndərildiyimə ya da belə şeylərdən başım çıxmadığına görə, uzun müddət hətta elə düşünürdüm ki, orada nə sədəbsiz bir işlə məşğul olursuz. Sinoaqoqda vəziyyətim belə idi. Evdə isə bundan betər olurdu və getdikcə böyüyən uşaqlarının əməlləri ilə komediyaya çevrilən, hamını gülməkdən qız eliyən ilk Pasxa axşamı ilə sona çatırdı. Niyə belə amellərə dözməli olurdun? Çünki bu şəraiti özün yaratmışdın. Mənə verdiyin dini təlim bundan ibarət idi. Buna təkcə şahadat barmağını böyük bayramlarda ataları ilə sinəqoğa gedən milyonçu fokusun uşaqlarına tuşlamağı əlavə eləmək olar. Özüm də anlamırdım ki, belə yükün altından ondan imkan daxilində canımı tez qurtarmaqdan başqa necə çıxa bilərdim? Buna görə də ondan canımı qurtarmağı ən ağıllı, ən hörmətli yol hesab elədim. Sonradan bütün bulara başqa gözlə baxdım və anladım ki, sənə bu məsələdə də qəsdlə xəyanət elədiyimi düşünməkdə haqlı imişsən. Onda iri şəhərlərin yahudilər üçün ayrılmış məhəlləsinə oxşayan balaca kənddən özünlə biraz yudayizm gətirmişdin. Evə həmin yudayizmdə çox değildim. Bir azı şəhərdə, bir azı da əskerlikdə itdi. Ancaq gəncliyi xatirələri, gəncliyi təsəvvürləri sənə az da olsa yəhudi həyatı yaşamğa bəs elədi. Çünki belə şeylərin köməyinə o qədər də ehtiyacın yox idi. Çünki zəyif adam değildin və dini təsəvvürlərlə ictimai təsəvvürlərin bəzən üst-üstə düşməməsi sənə o qədər də təsir eləmirdi. Əslində sənin həyat yolunu müəyyənləşdirən əqidənin mahiyyəti ondan ibarət olub ki, hər hansı bir yəhudi təbəqəsinin fikirlərini mütləq həqiqət hesab eləyəsən və belə çıxırdı ki, həmin fikirlər sənin təbiyyətinə uyğun gəldiyi üçün elə özünə inanmısan. Düzdür? Bunun özündə də kifayət qədər yəhudilik olub. Ancaq onu uşaqlarına ötürməyə bəs eləmiyib və elə ötürdüyün anda caddanla damla-damla axıb qutarıb. Bir tərəfdən kiməsə ötürülməsi mümkün olmayan gəncliyi təsəvvürləri olduqları, digər tərəfdən də sənin vücudun adamı qorxuya saldığı üçün belə tez tükəndi. Əslində bunların hamısını qorxu içində bütün çılpaqlığı ilə müşahidə edilən uşağa yehudi dil ad altında bəzi mənasız şeyləri həmin mənasızlığa uyğun bir biganəliklə başa salmağa çalışmağın özü böyük mənasızlıq idi. Onlar sənin üçün keçmiş günlərin yadigarı idi. Ona görə də hamısını mənə ötürmək istəyirdin və artıq sənin özün üçün də qiymətdən düşdüyüklərindən toğlamaqla ya da hədəqorxu ilə beynimə yeritməyə çalışırdım. Bu isə bir tərəfdən alınmırdı. Digər tərəfdən də həmin məsələdə zəif olduğunu başa düşdüyüm, digər tərəfdən də həmin məsələdə zəif olduğunu başa düşmədiyinə görə mənim zahiri kütlüyümə qəzəblənirdim. Bütün bunlar əslində təkcə bizim başımıza gələn hadisələr değildi. Nisbətən dindar kənddən şəhərlərə gələn, keçid dövrünə yaşayan yahudilərin çoxunun taleyi idi. Hamısı da öz-özünə yarandı və bizim onsuz da kəskinləşmiş münasibətlərə də təsir elədi, onları daha da qızışdırdı. Düzdür, bu mənada sən də mənim kimi günahsızlığına inana bilərsən. Ancaq bu günahsızlığı zahiri səbəblərlə deyil, öz təbiətinlə, zamanla izah etməlisən. Məsələn, demə məlisən ki, işin, gücün, qayğıların çox olub, üstəlik də belə şeylərlə məşğul olmağa vaxtın çatmayıb. Belə çıxır ki, heç kəsin şübhə eləmədiyi günahsızlığından başqalarına ədalətsiz iradələr tutmaq üçün istifadə edirsən. Əlbəttə, bunu hər yerdə eləndinin özündə də asanca inkar eləmək olar. Ağız söhbət burda öz uşaqlarına verməli olduğun hər hansı bir dərsdən deyil, sadəcə onlara nümunə ola biləcək bir həyatdan gedir. Məlum məsələdir ki, səndə yəhudiliyi güclü olsaydı, göstərdiyin nümunə də məcbur olardı və bunu da sənə irad tutmuram. Əksinə, iradlarından qorunmaq üçün deyirəm. Son günlərdə Franklinin gəncliyi xatirələrini oxudum. Amerika siyasi xadimi, diplomat, alim, naşir Benjamin Franklinin 1706-1790 Çex dilinə tərcümə olunmuş xatirələri nəzərdə tutulur. Doğrudan da onu sənə qəsdən vermişdim ki, oxuyasan. Ancaq ona görə verməmişdim ki, orada vejetaryanizm haqqında 1-2 cümləyə lağ eləyəsən. Vermişdim ki, öz oğlu üçün yazdığı xatirələrdə müəlliflə atasının, müəlliflə oğlunun münasibətlərinə fikir verəsən. Doğrudan da onu sənə qəsdən vermişdim ki, oxuyasan. Ancaq ona görə verməmişdim ki, orada vejetaryanizm haqqında 1-2 cümləyə lağ eləyəsən vermişdim ki, öz oğlu üçün yazdığı xatirələrdə müəlliflə atasının, müəlliflə oğlunun münasibətlərinə fikir verəsən. İndi mən ordakı xırdalıqlara varmaq istəmirəm. Son illərdə Yahudilərin həyatı ilə daha yaxından maraqlandığımdan şüphelenməyə başladıqdan sonrakı davranışın sənin yudaizmi olan münasibətin haqqındakı təsəvvürlərimin düz olduğunu bir daha təsdiq elədi. Bu vaxta qədər də mənim bütün məşğuliyyətlərimə ən çox da maraq dairəmə qarşı çıxmışdın bəndi də elə oldu. Ancaq bütün bunlara baxmayaraq bu dəfə belə olmayacağını gözləmək o lardı. Axı söhbət iudaizmindən, məhz səndən əks elədiyim iudaizmindən gedirdi və bu öz aramızda yeni münasibətlərin yaranmasına səbəb ola bilərdi. Bilmirəm, bəlkə maraq göstərsəydin, məşğuliyyətim özümə də şübhəli görünərdi. Amma əlbəttə bununla heç də onu demək istemirəm ki, belə məsələləri də səndən yaxşıyam. Ancaq bunu da sınaya bilmədik. Mənə görə İudaizmə nifrət etməyə başladın. Onun haqqında yazılanları oxuya bilmədin. Bütün bunlar sənin ürəyini bulandırmağa başladı. Bu o demək idi ki, dediyindən dönmürsən. Uşaqlığımda mənə təlqin elədiyin İudaizm ən doğru İudaizmdir. Onda ürəy bulanma, həmin ürəy bulanmanı İudaizmdən çox mən yaradırdım. Və o demək idi ki, sən qeyri-ixtiyari öz İudaizminin eləcə də mənə verdiyin Yəhudi tərbiyəsindən zəifliyini etiraf eləyirdin. Kiminsə bunları sənə xatırlatmasını istəmirdin. Xatırladanlara da nifrətlə cavab verirdin. Yeri gəlmişkən mənim judaizmə olan meylimi həddən artıq şişirdirdin. Bu ideyalar ilk öncə sənin lənətinə tuş gəlmişdi. Digər tərəfdən də onların inkişafı üçün həll edici amil yaxınlara münasibət idi. Bu da mənim öldürücü zərbələr almağıma bəs eləyirdi. Haqlı olaraq mənim yazıpozumdan eləcə də buna bənzər digər başa düşmədiyim işlərlə məşğul olmağımdan zəhlən gedirdi. Bu məsələdə doğrudan da biraz müstəqil idim. Sənin təsirindən çıxa bilmişdim. Düzdür, bu müstəqilliyimdə kimsə onu arxa tərəfdən ayaqlayanda, baş tərəfindən qırılıb yana sürünən soxulcana bənzəyirdim. Yazanda özümü bir növ təhlükəsiz yerdə hiss eliyirdim, nəfəsimi dərirdim. Əlbəttə, mən yazmağa başlayan kimi bundan xoşun gəlmədiyini o dəqiqə bir uza verirdin və olanda müstəsna hal kimi bu xoşa gəlməməyin özü mənim xoşuma gəlirdi. Düzdür, mənim xudbinliyim, mənim şöhrətpərəstliyim kitablarım çıxarkən dediyin o məşhur "Yaxşı, apar yataq otağındakı dolabın üstünə qoy, təbrik" cümləsindən Təzə kitab gələndə adətən sən kart oynayırdın. Xeyli əzab çəkirdim. Ancaq əslində sevinirdim və bu sevinç də sənə qarşı yaranan ikinci dərəcəli münasibətlərimiz haqqındakı fikirlərimin bir daha təsdiq olunması ilə bağlı deyildi. Əslində bunun kökü daha uzaqlara gedib çıxırdı. O vaxtlar dediyim bir cümləni xatırladırdı. Hə, indi azadsan. Əlbəttə, bu da özünü aldatmaq idi, çünki azad değildim. Ən azı o vaxt azadlıqdan söhbət gedə bilməzdim. Sənin haqqında yazırdım, səndən şikayətlənirdim, sənin qəlbinə sözə bilmədiklerimi yazlarıma süzürdüm. Yaza-yaza səninlə vidalaşırdım, bilə-bilə də həmin veda anlarını uzadırdım. Düzdür, sən özün məni buna məcbur edirdin. Ancaq mən də istədiyim kimi vidalaşırdım. Nə qədər mənasız işlər idi buların haqqında yalnız mənim həyatımda baş verdiklərinə görə danışmağa dəyər. Başqa yerdə gözə görünməzdilər və bir də ona görə ki, uşaqlığımda nə isə öncədən duymaq, sorular, ümid, daha sonra tez-tez ümüdsüzlüyü nişanesi kimi həyatıma həkk olunublar. Sənin təbirincə desək, lazım gələndə hətta bəzi xırda para qərarlar çıxarmağa da sövq eliyiblər. Məsələn, götürək elə sənət seçimini. Əlbəttə, burada özünə məxsus olan bir ali canablıqla, elə həmin mənada da səbrlə mənə sərbəstlik verdin. Ancaq əslində orta təbəqəyə mənsub olan yahudilərin öz oğullarına münasibətlərini müəyyənləşdirən İmonnu prinsiplərdən çıxış elədin, ya da həmin təbəqənin dəyər ölçülərinə əsas götürdün. Nəticədə isə mənim şəxsiyyətim hakkındakı səhv fikirlərdən biri öz təsirini göstərdi. Əslində lap çoxdan atalığ qüruru ilə mənim həyatımın mənasını anlamadan sıska bir uşaq olduğuma görə elə hesab eləyirdin ki, çox çalışxanam. Sənin fikrincə uşaqlığımda həmişə çox oxuyur, soralar da çox yazırdım. Ancaq burada zərrə qədər də həqiqət yoxdur. Əslində şişirtmədən demək olar ki, az oxudum, heç nə də öyrənmədim. Uzun illər ərzində orta səviyyəli bir yaddaşla, o qədər pis olmayan mühakimə qabiliyyətimlə nə isə yadda saxlaya bilməyim də çox təəccüb doğurmamalıdır. Ancaq hər halda topladığım biliklərin nəticəsi ən çox da dərinliyi zahirən qayğısız görünən sakit bir həyatda ona sərf olunan vaxtla, pulla müqayisədə çox cılız görünür. Xüsusilə az qala bütün tanıdığım adamlarla müqayisədə belədir. Çox acınacaqlıdır və səbəbini də yaxşı başa düşürəm. Fikirləşməyə bacardığım gündən öz mənəvi varlığımı təsdiq eləmək üçün elə böyük çətinliklərlə qarşılaşdım ki, bundan başqa hər şeyə beganələşdim. Bizim Yahudi gimnazistlərlə qəribəliklər çox olurdu. Bəzən inanılmaz işlər görürdülər. Ancaq məndəki o soyuq, açıq-aşkar bilinən, qarşı çıxıla bilməz, az qala gülünc hala düşən, qorxun şəkildə özündən razı olan Bombuz fantaziyalar qonunda yaşayan uşaq bir vicdanəliyini heç birində görmədim. Halbuki bu vicdanəlik həm də əsəblərimi qorxudan, günahkarlıq hissindən pozulmağa qoymayan yeganə sipər idi. Məni yalnız öz qayğılarım maraqlandırırdı və bu qayğılar da cürbəcər olurdu. Məsələn, sağlamlığımın qayğıсына qalmaq. Bu qayğı tez-tez gərək olurdu. Gah yemək yaxşı həzm olunmurdu, gah saçım tökülürdü, gah da bel sümüyüm əylirdi və hamsı da müxtəlif dərəcədə mürəkkəbləşir, axırda da əsl xəstəliyə çevrilirdi. Ancaq heç kəsə və heç nəyə inanmadığımdan, varlığımın hər anı yeni bir təsdiqə ehtiyacı olduğundan, heç nəyin şeksiz, şübhəsiz şəxsə mənim özümə mənsub olmadığından, həqiqətdə varislikdən məhrum edildiyimdən, özümə ən yaxın olan bir şeyə, bədənimə də inanmağı itirdim. Boyum elə hey uzanırdı. Nəniyəcəyimi bilmirdim. Yüküm getdikcə ağırlaşırdı, çiyinlərim qısılırdı hərəkət etməyə, idmanla məşğul olmağa qorxurdum, zəifliyirdim. Bacardığım şeylərin hamısını möcüzə hesab eləyirdim. Məsələn, yeməyi yaxşı həzm elədiyimi. Və bu da həmin keyfiyyəti itirməyimə kifayət eləyirdi. İpokondriyaya aparan yollar tam açılırdı. İpokondriya xəstələnməkdən qorxma nəticəsində baş verən ruh düşkünlüyü, ümüdsizlik, məyusluq Sonra da evlənmək istəyərkən keçirdiyim qeyri-insani gərginlikdən qan qurdum. Bu barədə sonra danışacağam. Sonuncuda bəlkə şun borun sarayında tutduğum mənzilin də günahı vardı. Elə bilərdim ki bu mənzil mənə yazmaq üçün lazımdı, ancaq axırda gəlib bu sıxahiya düşdüm. Deməli bütün bunların hamısı sən fikirləşdiyin kimi ağır işlərin nəticəsi değildi. Elə illər olurdu ki heç bir yerim ağrımırdı. Ancaq bütün günü divanda uzanıb qalırdım və demək olar ki, xəstə olduğum günləri də əlavə eləməklə sən həyatın boyu o divanda mənim qədər uzanmayıbsan. İşim çox olduğunu deyib səndən qaçanda da çox vaxt öz otağımda uzanmağa gedirdim. Mənim əmək məhsuldarlığım işdə də, orada tənbəllik az nəzərə çarpırdı və üstəlik də qorxaq olduğum üçün çox ağ eləmirdim. Evdə də az olurdu. Bunları hesablaya bilsən dəhşətə gələrsən. Çox güman ki, mən təbiiyyətən təmbel değildim, ancaq görməyə iş yox idi. Yaşadığım yerdə alçaldılırdım, təhqir olunurdum, məhv edilirdim və başqa yerə qaçmaq da mənə böyük gərginliklər bahasına başa gəlirdi. Əslində bunun özü də alınmış değildi, çünki söhbət mümkün olmayan bir şeydən gedirdi. Bəzi xırda istisnalar nəzərə alınmasa, buna heç vaxt gücüm çatmazdı. Deməli belə bir vəziyyətdə sənə seçmək üçün sərbəstlik qazandım. Məyyər mən onda ümumiyyətlə bu sərbəstlikdən istifadə eləmək iqtidarındaydım. Məyyər onda əsl sənə sahib olacağıma inamım vardı. Mənim özümü qiymətləndirməyim özgə bir şeydən, məsələn, hər hansı bir zahiri uğurdan deyil, daha çox səndən aslı idi. Zahiri uğur bircə anlıq parlıyırdı vəssalam. Ancaq həmin anda da sənin tərəzinin gözü ağır gəlirdi, o birini qaldırırdı. Fikirləşdim ki, ibtidai məktəbimin 1-ci sinifinə heç vaxt başa vura bilməyəcəyəm, ancaq başa vurdum. Üstəlik tərifnamə də aldım. Sonra fikirləşdim ki, gimnaziyaya qəbul imtahanını verə bilməyəcəyəm, ancaq verdim. Dədim ki, gimnaziyanın 1-ci sinifində kəsiləcəm, ancaq kəsilmədim və belə-belə irəlilədim, irəlilədim. Lakin bunların heç biri gələcəyə inamımı artıra bilmədi. Əksinə, bir daha həmin oldum ki, sənin üzündəki ifadələr də bunu formal cəhətdən təsdiq eliyirdi. İşlərim nə qədər yaxşı alınsa, son nəticəsi bir o qədər pis olacaq. Tez-tez xəyalımda gimnaziyə müəllimlərinin o dəhşətli iclaslarını canlandırırdım. Gimnaziya burada ümumiləştirici bir misaldı, mənimlə hər yerdə belə olurdu. Və görürdüm ki, Mən 1-ci sinifin imtahanlarını verəndən sonra 2-ci sinifdə, 2-ci sinifin imtahanlarından sonra 3-cü sinifdə və belə-belə sonadək yığışı bu qeyri-adi, hamını heyrätə salan hadisəni müzakirə edirlər. Necə olub ki, ən küt, ən zəyif bir şagird sinifdən sinifə keçib. Hamının diqqəti mənə yönəldiyi üçün bayıra atacaqlar. Ədalətin bu dəhşət üzərindəki qələbəsinə sevinəcəklər. Uşaq üçün belə təsəvvürlərlə yaşamaq çox çətindir. Belə bir vəziyyətdə dərs mənim vecimə olardı. Kim belə bir vəziyyətdə məndən nəyə qarşısa zərrə qədər maraq oya da bilərdi. Onda mənim dərsə marağım təkcə dərsə yox, həmin vacib yaş dövründə mənə əhatə eliyən hər şeyə, pulları mënimsəmiş bank işçisinin öz işinə marağı kimi idi. Hələ vəzifəsində qalır, ancaq işin üstü açılacağı gündən Belç qorxur, bununla belə məmur kimi gündəlik bank əməliyyatlarına aparır. Hər şey əsas məsələnin yanında belə xırda, belə mənasız görünürdü. Bütün bular Kamal attestatı alana qədər davam elədi. Bəzilərini doğrudan da fırıldaqla yola verdim. Sonra hər şey qutardı və mən azad oldum. Əslında o ağır gimnaziya illərində də həmişə özümü düşünmüşdüm və indi azad olandan sonra da düşünürdüm. Deməli, sənət seçimində sözün həqiqi mənasında azad değildim. Çünki bilirdim ki, gimnaziyada olduğu kimi, əsas məsələ ilə müqayisədə hər şey mənə maraqsız olacaq. Deməli, elə sənət seçmək lazımdı ki, mənim şöhrət bəhrəsliyimə çox da toxunmasın. Eyni zamanda da beganəliyimə dözə bilsin. Məlum məsələdir ki, burada hüquq elmi yada düşməli idi. Xodbinliyin mənasız ümidlərin müqaviməti, 14 günə öyrəndiyim kimya elmi, yarım il oxuduğum alman dili dərsi bu inamı daha da gücləndirdi. Beləliklə hüquq sahəsini seçdim. Bu o demək idi ki, imtahana qədərki bir neçə ay ərzində əsəb gərginliyi keçirə-keçirə ağır günlər yaşamalı oldum. Bir vaxtlar gimnaziyada olduğu kimi bu günlər mənim üçün müəyyən mənada şirin oldu. Sonra da məmurluq gəldi. Bunlar hamısı mənim vəziyyətimə uyğun gəlirdi. Hələ də bu məsələdə ağlasızmaz bir uzaqgörənlik göstərdim. Çünki uşaq olarkən necə oxuyacağım, hansı sənəti seçəcəyim haqqında ilkin təsəvvürlərim vardı. Ona görə də heç bir xilas yolu gözləmirdim. Buna ümidimi çoxdan itirmişdim. Evlənmək haqqında onun mənası və imkanları barədə heç vaxt düşünməmişdim. Həyatımı indiyəcən yaşamadığım ən dəhşətli anları məni gözlənilmədən qəflətən yaxaladı. Uşaq elə yavaş-yavaş böyümüşdü ki, zahirən belə şeylərdən çox uzaq olmuşdu. Yalnız hərdən məcbur olub bu barədə düşünmüşdü. Ancaq bu məsələdə uzun, taley yüklü, hətta ağrı-acılarla dolu bir sınağa çəkiləcəyi barədə fikirləşməmişdi. Buna baxmayaraq evlənmək cəhdləri həqiqətən də möhtəşəm, ümidlərle dolu bir xilas yolu idi. Hətta baş tutmasa da öz möhtəşəmliyini itirmədi. Qorxuram ki, bu yerlərdə həmişə uğursuzluğu tuş gəldiyim üçün evlənmək istəyimin səbəblərini də sənə başa sala bilməyim. Ancaq məktubumun yaxşı alınması məhz bundan aslıdır. Çünki bu istəydə hər şey cəmlənib. Özümdə olan müsbət keyfiyyətlər bir də sənin tərbiyənin nəticəsi kimi təsvir elədiyim mənfiliklər, yəni zəiflik, özünə inamsızlıq, günah hissi, bir sözlə evlənməklə mənim aramda səd çəkənlər Bütün bunları izah eləmək bir də ona görə çətin olacaq ki, gecə gündüz bu barədə düşünmüşəm, götür-qoy eləmişəm. İndi özüm də çaşbaş qalmışam. Zənnimcə sən məsələnin mahiyyətini heç vaxt başa düşməyəcəksən və bu da mənim işimi yüngülləşdirəcək. Heç nəyi başa düşməyənə nəyi isə biraz başa salmaq o qədər də çətin olmur. Hər şeydən əvvəl evlənmək məsələsinin alınmamasını mənim digər uğursuzluqlarımla bir sıraya qoyursan. Buna etirazım yoxdur. Ancaq bu şərtlə ki, indiyəcən olan uğursuzluqların səbəblərini izah elədiyim kimi qəbul edəyəsən. Əslində bu da digərləri ilə eyni cürgədə durur. Axı sən onu lazımınca dəyərləndirmirsən və o dərəcədə qiymətdən salırsan ki, biz bu barədə söhbət eləyəndə sanki başqa-başqa işlərdən danışırıq. Hətta cəsarət eləyib deyə bilərəm ki, sənin həyatında heç vaxt elə bir hadisə baş verməyib ki, mənim evlənmək istəyim qədər məntiqli olsun. Bununla demək istemirəm ki, sənin həyatında mənalı günlər olmayıb. Əksinə, sənin həyatın mənimkinə nisbətən daha zəngin olub. Qayğılar, sıxıntılar içində keçib və buna görə də mənim başıma gələnlər sənin başına gəlməyib. Desə vədirələ ki, bir nəfər 5 alçaq pillə çıxmalıdır, başqası isə bircə pillə qalxmalıdır. Ancaq bu pillə ona 5 pillə qədər hündür görünür. Birinci nəinki 5 pilləni lazım gəlsə lap yüzünü, minini də qalxacaq və çox qiymətli, gərgin bir həyat yaşamış olacaq. Ancaq qalxdığı pillələrin heç biri ikinci adamın çıxmalı olduğu pilləyə qədər mənalı olmayacaq. Çünki bu təkbir pillələni çıxmaq onun imkanı, gücü xaricindədir. Heç vaxt onu qalxa bilməyəcək, qalxsa da ondan o tərəfə gedə bilməyəcək. Evlənmək, ailə qurmaq, uşaq sahib olmaq Bu fəhlə dünyada onları böyüdü, boya başa çatdırmaq mənim fikrimcə insana bəxş olunmuş ən böyük nemətdir. İlk baxışda bunun hamiya nəsib olması onun asanlığı demək deyil. Çünki birincisi bu hamiya qismət olmur. İkincisi qismət olanların özləri belə eləmir. Sadəcə başlarına gəlir. Düzdür, bu həmin nemət deyil, ancaq çox böyük və şərəfli işdir. Ən çox da ona görə ki, özü eləməklə başına gəlməyi bir-birindən ayırmaq olmur. Nəhayət söhbət burada həmin böyük nemətin özündən deyil, az da olsa ləyaqətlə ona yaxınlaşmaqdan gedir. Ancaq burada günəşin özünə qədər uçmaq lazım deyil. Sadəcə yer üzündə elə bir təmiz yerə qədər uçmaq lazımdır ki, gün hərdən araya da düşsün, biraz qızınmaq olsun. Bəs mən buna necə hazırlaşmışdım? Pisdən də pis. İndiyə kimi olanlar da bunu deyir. Ər adamları ayrı-ayrılıqda buna hazırlamaq, birbaşa ona aid olan əsas prinsipləri müəyyənləşdirmək vacib idisə, deməli bu sahədə çox az iş görmüşdün. Başqa cür də ola bilməz, çünki burada əsas sözü həm tərəfindən qəbul olunmuş prinsiplər, mənsub olduğun təbəqə, xalqın adət-ənənəsi və zamanədir. Bu baxımdan sən də hərdən nəsil edirdin, ancaq elədiyin az olurdu. Çünki bu məsələdə nəseləmək üçün çox böyük qarşılıqlı inam etibar olmalı idi. Halbuki bizim hər ikimizdə həmin qarşılıqlı inam etibar bu hadisədən çox-çox əvvəl itib getmişdi. Özü də boş yerdən itməmişdi. Çünki biz başqa-başqa adamlar idik. Məni maraqlandıran şeylər sənin vecinə olmurdu, ya da əksinə. Sənin günah hesab eləmədiyin mənim üçün günah idi və əksinə. Sənin qorxmadığın bir şey mənim üçün qəbri qaza bilərdi. Yadımdadır bir axşam sən və anamla gəzməyə çıxmışdım. İndiki Əyalət Bankının yaxınlığındakı Josef's Place-daydıq və mən səfəy-səfəy, yecəxanallıqla, qətiyyətlə, fəxrlə, soyuqqanlıqla busaqdaydı. Bumbuz bir soyuqluqla busaqda deyildi. Səninlə danışanda həmişə olduğu kimi kəkəliyə-kəkəliyə maraqlı şeylər danışmağa başladım. Sizə ira tutdum ki, məni yaxşı öyrətməmişdiz. Bunu şagird yoldaşlarım öz boyunlarına götürməli oldular. Böyük təhlükələrlə üzləşdim, cəsarətli görünmək üçün burada özümə xas bir həyasızlıq elədim, çünki mənim kimi qorxaqlar böyük təhlükələrin nə olduğunu bilməzlər. Axırda da dedim ki, indi xoşbəxtlikdən hər şeyi bilirəm. Məsləhətə ehtiyacım yoxdur, hər şey qaydasındadır. Əsas məsələ danışmağa başlamaq idi. Çünki ən azı bu barədə danışmaq mənə xoş gəlirdi. Nəhayət bir də ona görə ki, nə üçünsə nə yollasa sizdən qısas almaq istəyirdim. Öz təbiətinə uyğun olaraq bunlara çox sakit qulağasdın. Təxminən belə dedin ki, bu işləri təhlükəsiz görmək üçün mənə məsləhət verə bilərsən. Bəlkə də səndən elə bu cavabı qoparmaq istəyirdim. Çünki o həmişə ət xörəyivə digər ləzzətli təamlardan bol-bol yemiş, fiziki iş görməmiş, ömrü boyu özünü düşünmüş bir uşağın coşğun təbiətinə daha çox uyğun gəlirdi. Ancaq o cavab eyni zamanda mənim zahiri utancaqalığımın üstündən elə bir qara xətt çəkdi ki, ya da mənə elə gəldi. İstər istəmərsən səninlə bu barədə danışa bilmədim və həyasız bir təkəbbürlə söhbəti kəsdim. Olağ verdiyin cavabı qiymətləndirmək o qədər də asan deyil. Bir tərəfdən dəhşətli dərəcədə açıq, müəyyən mənada da ulu bir cavab idi. Digər tərəfdən də verdiyin dərs müasir biçimdə laqey idi. Bilmirəm o vaxt neçə yaşım olardı, yəqin ki 16-nı keçmiş olmazdı. O yaşda olan bir gənc üçün çox qəribə cavab idi. Aramızda yaranmış uçurumda özünü burda göstərdi və mən onda ilk dəfə səndən birbaşa öz həyat dərsim aldım. O vaxtdan bəynəmək yolunsa da onun əsl mənasını sonralar başa düşdüm. Onda mənə verdiyin məsləhət həm sənin fikrincə, həm də mənim o vaqkı düşüncələmə görə çirkəbə bələnmiş məsləhət idi. Çalışırdın ki, mən o çirkabı cismimdə evə gətirməyim. Və bu arzu nəsində ikinci dərəcəli idi. Çünki bununla yalnız özünü, evini qoruyurdun. Əsas məsələ ondan ibarət idi ki, sən verdiyim məsləhətdən kənarda qalırdın. Belə şeylərdən uca da dayanan əsl, ər təmiz kişi olurdum. Bütün bunların mənə onda daha pis təsir eləməsi bəlkə də izdihac ədəbsizlik hesab eləməyimlə bağlı idi. Və mənim hətta ilə izdivac haqqında eşitdiklərimi valideynləmə aid eləyə bilməzdim. Beləliklə sən daha təmiz qalırdın, getdikcə də ucalırdın. Ağlıma sığışdıra bilmirdim ki, evlənmə müştən qabaq sən özünə buna bənzər məsləhət vermiş olasan. Belə çıxırdı ki, səndə o dünyəvi çirkabın nişanı yoxdur. Bir neçə açıq söhbətimlə məni o çirkaba sən yuvarladın. Sanki alnıma belə yazılmışdı. Əgər dünya yalnız ikimizdən ibarət olsaydı, belə təsəvvür mənim üçün çox doğma idi. Onun təmizliyi səninlə bitər, verdiyim məsləhətə uyğun olaraq çirkabı da mənimlə başlayardı. Məni bu cür mühakimə eləməyin özlüyündə anlaşılmaz idi. Ancaq o köhnə günahlar mənə bəslədiyi nifrət hər şeyi açıb dağıdırdı. Beləliklə yenə də bütün varlığım sarsılmalı olurdu. Özü də amansızcasına. Bəlkə də bu misalda heç birimizin günahı olmadığı daha aydın görünür. A adlı birisi B adlı digərinə sağlamlığını biraz qorumaq üçün açıq-aşkar öz dünya görüşünə uyğun gələn, o qədər də gözəl olmayan, ancaq bu gündə şəhərdə hamo tərəfindən qəbul olunan bir məsləhət verir. Bu məsləhət əxlaqi baxımdan B üçün münasib deyil. Ancaq vaxt keçdikcə dəymiş zərərdən canını qutara bilər və ümumiyyətlə bu məsləhətə heç əməl eləməz. Burada onun gələcəyini qoruya biləsi bir şey də yoxdur. Ancaq buna oxşar nəsə baş verir və ona görə baş verir ki, a sən sənsən, b də məniməm. Hər ikimizin günahsızlığını bir də ona görə belə aydın görürəm ki, buna bənzər bir toquşma 20 il sonra başqa bir vəziyyətdə aramızda yenə oldu. Düzdür, hadisə kimi qorxulu idi, ancaq ziyansız ötdü. Çünki 36 yaşlı adamda ziyan vurulası bir yer qalmamışdı. Axırıncı dəfə evlənmə niyyətimdən xəbər tutandan sonra yaşanan o gərgin günlərdəki qısa söhbətlərimizdən birində təxminən belə dedin. Yəqin qəşəng bir kofta geyinib. Praqadakı yahudi qızları belə şeyləri yaxşı bacarırlar. Sən də o dəqiqə qərarı almışsan ki, onunla evlənəsən. Özü də lap tez. Bir həftəyə ya da sabah. Bu gün Sənə başa düşmürəm. Yetkin adamsan, şəhərdə yaşayırsan, nə edəyəcəyini bilmirsən. Qarşına çıxanla evlənmək istəyirsən. Məyr başqa bir yol yoxdur, deməyə qorxursansə, özüm səninlə ora gedərəm. Sən çox açıq, mufəssəl danışırdın. Ancaq dediklərini bütün təfərrüatları ilə xatırlaya bilmirəm. Bəlkə də gözümə bir az qaranlıq çökmüşdü. Sanki məni daha çox anamın hərəkətləri maraqlandırırdı. Səninlə tam razı olsa da masanın üstündən nəsə götürüb otaqdan çıxdı. Mənə sözlərinlə heç vaxt bu qədər alçaltmamışdın. Mənə heç vaxt bu qədər nifrət elədiyini göstərməmişdin. 20 il bundan əvvəl mənimlə belə danışdığın vaxt sənin gözünlə baxmaq şərti ilə o sözlərdə vaxtından əvvəl yetkinləşmiş, sənin nəzərində birbaşa qaynar həyata atılsa şəhər uşağına az da olsa hörmət nişanı tapmaq mümkün idi. Ancaq ondakı münasibət nifrət hissini daha da gücləndirdi. Çünki o vaxt sürətlə inkişaf eləməyə başlamış həmin oğlan yarı yolda qalmışdı və sən elə gəlirdin ki, o zəngin həyat təcrübəsi toplaya bilməyib, əksinə 20 il geri qalıb. Mənim hansı qızla evlənəcəyim mən sənin üçün heç bir mənası yox idi. Mənim qəbul elədiyim qərarlara həmişə qeyri-ixtiyari yuxarıdan aşağı baxmışdın və indi də qeyri-ixtiyari elə düşünürdün ki, onun necə qız olduğunu bilirsən. Mənim xilas olmaq üçün başqa yollar axtardığımdan xəbərin yox idi və təbii ki, evlənmək fikrinə necə düşdüyümü də bilməzdin. Deməli, fikirləşib tapmalı idim. Fikirləşəndə də məlum məsələdir ki, mənim haqqımda indiyə qədər toplamış olduğun təəssüratlara əsaslandın. Ən iyrənc, ən səfih, ən gülünc təəssüratlara və tərəddüd eləmədən bütün bunların hamısını üzümə dedin. Məni rəsvayə elədin və elə bildin ki, bu rəsvayətçilik evlənməyimlə sənə gətirəcəyim rəsvayətçiliyin yanında heç nədir. Mənim evlənməyə cəhdlərimlə bağlı bəzi məsələlərə etiraz edə bilərsən və artıq eliyibsəndə. Əgər Feilə 2 dəfə nişanlanıb, Felisiyə Buar nəzərdə tutulur, Kafkanın nişanlısı olub. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorumun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandırılır.